Haqq savaşındadır mı Rusiya? Rusiya haqq savaşında deyil. Sadəcə Rusiya elə bir dövlətdir ki, əli qanda olanda elə bil ki, o relaks olur. Elə bil ki, Rusiyanın əli qanda olanda o rahatlanır bir ölkə olaraq. Bu qədər sanksiyalar tətbiq olunur. İqtisadiyyatını çökdürürlər Rusiyanı, amma heç bir güc Vladimir Putini saxlaya bilmir. Ona görə də Rusiyalıların gedib orada döyüşmək istəməməsi, istəyir hərbi xidmətdən qaçması, istəyir müharibədən qaçması anlaşılandır. Həm də ki, Ruslarda torpaq sevgisi deyə bir anlayışı tapmaq çox-çox çətindir. Bugün Ruslar niyə döyüşmək istəmir? Çünki məntiqlə Rus gənci özünə sual verir. Hansı torpaq uğrunda döyüşürəm? Cəmaatın torpağını gedib zəbt eləməliyəm də, bir böyük dövlətin torpağını zəbt eləməliyəm. Niyə başqasının torpağı uğrunda ölməliyəm ki? Mənim prezidentim maraqlarını təmin eləyəcək. Mən mi qeyb ölməliyəm?